Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Fire Liqa Qarabağ sezonunda növbəti turun oyunlarına start veriləcək. Bu Xudafərin, Cəbrayıl və Kadusi, Super Toys Kadusi komandalarının oyunudur. Turnir cədvəlində hər birinin vəziyyəti, B qrupunda hər birinin vəziyyəti liderlik uğrunda davam edir. Gərgin mübarizə davam edir. Xudafərin 7 turdan sonra 16 xalla 3-cü. Super Toys Kadusi isə 6 turdan sonra 15 xalla 4-cü sıradadır. Heyəti sizə təqdim eləyəcəm. Super Toys Kadusi'nin ehtiyat və start heyəti kadrosu. Qapıda Azad Abbaslı, 12 nömrəli futbolçu. 27 nömrəli futbolçu Əli Quliyev. 14 nömrəli futbolçu Talih Babayev. 5 nömrəli futbolçu Orxan Gülməmmədov. 8 nömrəli futbolçu Səxavət Əlizadə. 77 nömrəli oyuncu Emin Quliyev. 23 nömrəli oyuncu Camert Baxşəliyev. 13 nömrəli oyuncu İlqar Qazıyev. 9 nömrəli oyuncu Musa Rəcəbov, 7 nömrəli oyuncu Elvin Bayramov, 18 nömrəli oyuncu Rafael Qavamiya, 10 nömrəli oyuncu Elmar Bağırov, baş məşqçi Radik İsayev. Xudafərin Cəbrayıl komandasının heyəti qapıda 1 nömrəli oyuncu Hüseynov Emil, 8 nömrəli oyuncu Qafarlı Nicat, 23 nömrəli oyuncu Manafov Neymət, 17 nömrəli oyuncu Kərimov Zahir, 11 nömrəli oyuncu İsmailov Elçin, 7 nömrəli oyuncu Qulzadə Murad, 77 nömrəli oyuncu Abbasov Emil, 9 nömrəli oyuncu Elşən Zərbəliyev, 5 nömrəli oyuncu Elgün Nəzəfov. Komandalar hal-hazırda məşq edir. Hər iki komanda liderlik uğrunda gərgin mübarizə aparır. Bu oyun çox maraqlı olacaq. Bəli, hakimlər briqadası artıq oyunun başlamalı olduğunu qeyd edir. Təqribən bir dəqiqə oyun başlamalıdır. Oyunu idarə edəcək baş hakim Nihat Xəlilov. Maç başlayır. Maç başladı. Qavami. Yenidən Qavami. Uzun bir ötürmə. Top boş deyir. Yaxşıdır bu, yaxşıdır. Doğrudan boş deyir mi? Boşdur, boş deyir mi? Dolduramı. Qavami. Sol cünata doğru. Yenidən Qavami. Uzun bir ötürmə. Gerdəyə qalanda ötürmə. Çin İsmailova top çatmadı. La bir keçilcəkdir. Faul qərarı.
Cərimə zərbəsindən Kadusi komandasının oyuncusu ev tapşırığı idi. Kapıya doğru zərbə, kapısı. Daha bir save etdi. 7 nömrəli oyuncu Murad Quluzadənin zərbəsi idi bu. Daha bir köbüdə oyun. İlk dəqiqələrdə artıq 2 faul qərarı verildi. Hər iki cərimə zərbəsi Xudafərin komandasının qapısına doğru. Qavami. Kim ötürəcəyinə baxır. Əla bir oturma və gol! İlk dəqiqələrdən Kadusi komandasının fəallığı öz bəhrəsini verdi. Hesab 1-0 olur. Rafael Qavami hesabı açdı. Super Toys Kadusi 1, Xudafərin Cəbrayıl 0. Ötlü zərbə geri qayıdır. Elvin Bayramov. Mehmet Manafov. Əla bir ötürmə verdi. Zərbə indirməcəkdi. Axtında müdafiəçilər. Orada ayıq-sayıq davrandılar. Murad Quluzadənin zərbə indirməsinə imkan vermədi. Kadusi komandasının müdafiəçisi. 77 nömrəli. Emin Quliyev idi. Ötlü zərbə. Rafael Qavami geriyə doğru oynayır. Elvin Bayramov. Mehmet Manafov yeniden müdaxilə edir. Rafael Qavami. Rafael. Yeniden Rafael. Zərbə olacaq mı? Boş kapıdan Mehmet Manafov çıxartdı. Hücum devam edirdi. Geriyə, kapısıya doğru. Çata bilər. Qapçı. Vaxtında irəli çıxdı. Nemət. Sürət yığmağa çalışır. Elvin Bayramov. Əli Quliyev. Emin. Gündən Əli. Əli Quliyev. Azad Abbaslı. Elvin Bayramov. Sürət yığır. Nemət. Elçin.
qədər qüvvətli alınmadı zərbə. Elvin Bayramova top çatmadı. Emil Hüseynov topu vaxtında uzaqlaşdırdı. Elvin. Azad Abbaslı. Qavami. Rafael Qavami. Topu itirmədi. Rafael hələ də topladı. Ötürməsini də verdi. Lakin bir qədər bərk alındı Əli Quliyevə doğru verilən ötürmə. Nemət Manafov. Murad Quluzadə. Çarpaz bir ötürmə cəhdi. Qeyrdəyə qalındı. Uğrunda mansız mübarizə gedirdi. Emin Quliyev yan xəttdən topu oyuna daxil edir. Səxavət Əlizadə Əli Quliyevə doğru. Elvin Bayramov. Sürət yığmağa çalışır. Əla bir ötürmə. Çıxpaz zərbə vaxtında reaksiya göstərdi. Emil Hüseynov. Qudaxarın komandasının qapısı. Elvin Bayramov. Yüzdən zərbəni o yerinə yetirəcək. Emin Quliyev. Emil Hüseynov. Mehmet. Yeniden Nimet. Elçin İsmailov geride kalır. Orhan Gülməmmədov meydandadır. Neşili edildi. Camert Baxşalıyev de meydana girip. Xudafərin Cəbrayıl 0, Kadusi 1. Hələ ki hesab belədir. Və Emil əla reaksiya verdi. Vaxtında qolun qarşısını ala bildi. Emil Hüseynov. Əli Quliyev. Əli. İndən geriyə doğru oynayır. Azad Abbaslı. Nəhmət Manaf. Murad Quluzadə faul etdi. Cərmə zərbəsini Əli Quliyev yerinə yetirəcək. Super Toys Kadus komandasının oyuncusu. Məsafə bir xeyli uzaqdır. Gol! Kurioz bir gol alındı. Və hesab 2-0-a çatır. İlqar Qazıyev qapısını bir qədər çaşdırdı. Və Əli Quliyevin cərmə zərbəsi qolla nəticələndi. Super Toys Kadusi 2, Xudafərin 0. Neymət. Neymətin zərbəsi. Əla reaksiya göstərdi Azad Abbaslı. İtirməsi. Çarpaz zərbə. Qeyrdəyə qalındı. Azad Abbaslı topu meydana daxil edəcək. Uzun bir ötürmə. Əla,
Əli Quliyev. İlqar Qazıyev. Yan xəttdən topu oyuna daxil edir. Azad. Uzun bir ötürmə. İlqar Qazıyev. Yan xəttdən Xudafərin komandası topu oyuna daxil edirdi və dəyişdirildi. Düzgün daxil edilmədiyinə görə. İlqar Qazıyev. Əli Quliyev. Nemət. Murad. Murad əldə topladı. Çox baş zərbə endirməcəkdi. Səxavət Əlizadə zərbənin qarşısını vaxtında aldı. Murad. Əli. İlqar Qazıyev. Murad ondan uğurladı. Səxavət topladı. İlqar Qazıyevə doğru. Hümetli zərbə və gol! Bəli, yenə İlqar Qazıyev komandasına texniki bacarıqları ilə öz bəhrəsini verir. Səxavət üçün bu dəfə asist etdi İlqar Qazıyev. Super Toys Kadusi 3, Xudafərin Cəbrayıl 0. Elşən Zərbəliyev meydandadır. Hər iki ayaqla təhlükəli zərbələr olan 9 nömrəli oyuncu. Geriyə Azad Abbaslıya doğru. Əli. Elşən Zərbəliyev. Murad. Emin. Üzr istəyirəm. Emil. Elşən. Nemət. Topu itirdi. Səxavət onun topu uğurladı. İlqar Qazıyev. Əndən Emil. Burada qarşılıq yarandı orada. Uzun bir ötürmə. Elşən. Davami. Çarpaz bir ötürmə. Demək olar ki, düz qapı xəttindən topu çıxarda bildi. Azad Abbaslı komanda yoldaşına dəymişdi topu orada və gol! Emil Abbasov fərqi 2 topa endirdi. Ani bir səhv və hesab 3-1 olur. Rafael Qavami. Mərkəzdən topu oyuna daxil edəcək. Azad. Uzun bir ötürmə. Rafael. Nemət onu topu uğurladı və Emil Hüseynov topu oyuna daxil edəcək. Nemət. Qavami. Murad. Yenidən Qavami. Çarpaz bir zərbə indirməcəkdir. İlmər Bağırov imkan vermədi zərbəyə. Murad top istəyir. Murad. Nemət. Murad ötürməsinin qarşısı kəsildi. Murad və əla bir reaksiya göstərdi. Yenə Azad Abbaslı topu ikinci nöqtəsinə itələdi. Nemət. Elvin Bayramov, Elvin Murad qarşısını kəsdi. Murad Quluzadə. Bəli, Kadusi 3, Xudafərin Cəbrayıl 1.
Top tərpənirdi. Xəttə görə bilməmişəm. Xəttə görə Musa. Xudafərin komandası timeout götürüb. Timeout başa çatdı. Küncdən zərbəni yerinə yetirəcək Super Toys Kadusi komandasının oyuncusu Elvin Bayramov. Qüvvətli bir zərbə idi. 10 nömrəli oyuncu Elmar Bağırovun zərbəsi idi bu. Emil Hüseynov uzun bir ötürmə. Elşənə doğru. Elşən topu saxladı. Elşən Zərbəliyev. Emin Quliyevdən keçə bilmədi. Nimət topu itirə bilər. Nimət topu yenidən qazandı. Nimət faul da qazandı bu epizodda. Sarı vərəqə. Səfər etmirəmsə Elmar Bağırov sarı vərəqə aldı. Zərbəni ya Murad ya da Elşən Zərbəliyev yerini itirəcək. Elşən cərmə meydançasına doğru getdi. Murad. Murad qüvvətli zərbə. Canlı səhətdə topu dəyir. Qavami topa çata bilmədi. Uzun bir ötürmə Murada doğru. Elşən. Elşən pressing var. Elvin Bayramov. Və qapıçı əla seyv etdi. Yenidən Emil Hüseynov. Qola imkan vermədi Rafael Qavami. Murad. Əla bir keçid cəhdi. Emin Quliyevdən. Üzr istəyirəm Emil Abbasovdan. Qavami. Emin Quliyev. Azad Abbaslı. Emin Quliyev. Murad. Ötürməsi alınmadı. Emin Quliyev. Yan xəttdən topu oyuna daxil edəcək. Əla bir ötürmə Murad. Elşən Zərbəliyevin zərbəsi. Daha bir zərbə Azad Abbaslı. Yerinə qayıtdı və topa sahib çıxdı. Yenidən top itkisi. Pressingdə çox fəal görünür Xudafərin komandası. Elmar Bağırov yerdə qalır. Super Toys Kadusi 3, Xudafərin 1. Hələ ki hesab belədir. Qarşısını Emil Abbaslı kəsdi. Emil Xudafərin komandasının yeganə qolunun müəllifi hələ ki. Elşən. Elşən Zərbəliyev sol ayağı ilə zərbəsi. Top 77 nömrəli oyunçu Emin Quliyevə dəyərək küncü nöqtəsinə gedir.
Rafael Gavami. Şen zərbəliyə imkan vermədi. Yan xəttdən Xudafərin komandasının oyunçuları topu meydana daxil edəcək. Nimət Manafov. Emin Hüseynov. Uzun bir ötürmə. Əli Quliyev vaxtında müdaxilə etdi. Azad. Rafael Gavami. Yan xəttdən Kadusi komandası top meydana daxil edir. Zərbə rahat bir top idi. Əli Quliyev. Azad Abaslı. Əli Quliyev. Yenidən Azad. Əli. Sümün yönünü sol cinahda doğru dəyişir. Murat mani olur orada. Kan Gülmənmədov. Əli Quliyev. Qavami. Yenidən Əli Quliyev. Qüvvətli alındı ötürmə. Toprağım edə bilmədi. Azad Abaslı. İlgər Qaziyev. Oz qalsın top. Qapıdan keçəcəkdi. Qapı direyinə də hətta top sürtdü. Əli Quliyevin zərbəsi. Bir dəqiqə alındı. Kadusi komandasının kapitanı. İlçin Smilov. Yeniden İlçin'e doğru. Orkan Gülmənmədov oradadı ve sigortalayır. İlçin uğurladı. Faul da kazanabildi komandası için. İlçin Smilov. Doğru bir xeyli məsafə var, lakin qüvvətli zərbəni Azad Abaslı çıxarda bilmədi. Demək olar ki, çıxardacaqdı, lakin Murad topu ayaq qoyaraq qapıdan keçirdir. İlk isə 3-2 hesabı ilə başa çatır. Xudafərin 2, Super Toys Kadusi 3.